Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 14 aprel 2023-cü ilin astroloji proqnozlarını söyləyəcəm. Bu gün cümə günüdür. Cüməniz mübarək olsun. Üstəlik də Ramazan ayının cümə günüdür. Nə gözəl. Ötən dəfə xatırlayırsınızsa, bu barədə xüsusi danışmışdıq. Ümumiyyətlə cümə gününün mahiyyəti haqqında, mənəvi, dini, ilahi dəyərlər haqqında Ramazanın cümə gününün fərqliliyi haqqında xeyli videolar, məlumatlar bizim kanalda var. İstəsəz araşdırıb axtarıb baxa bilərsiniz. Cüməniz mübarək olsun. Əhyə dolu, qədir gecələrinə doğru biz istiqamət götürmüşük. Artıq onun içində yaşayırıq. 1000 aydan üstün olan o qədir gecəsi. Qoy dualarımız, etdiyimiz dualar qoy hasil olsun. Allahın dərgahına tez çatсын inşallah bu son 10 günlükdə ümumiyyətlə hər gecənə əhəyyə edirəm mən ki, bilmirik çünki son 10 günündə Ramazanın gizlənən qədir gecəsi deyirlər. Son 10 günlüyündə gizlənən. Ona görə kimsə ancaq konkret günlər deyir. Bəzi yerlərdə hətta bir gün deyirlər. O edə doğru olmur. Ona görə elə mən düşünürəm ki, Hz. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm necə ki, Ramazanın artıq 3-cü 10 günlüyündə bütün gecəni əhli edir. Biz də çalışaq, ona bənzəyək. Bənzəyə bilməsək də hər halda buna cəhd edəyək. Belə dəyərli dostlar, günün ümumi mənzərəsi də maddi baxımdan yaxşıdır. Təmbəlləri qəbul edə bilməyən gündür, aktivlik istəyən gündür. Belə əməkdaşlıq üçün, xüsusən də iki tərəfli əməkdaşlıq üçün xüsusi dönəmdə amma bütün bunların fonunda sağlamlıq durumuna da nəzarət yetirmək lazımdır. Sağlıq durumu ilə bağlı problem deyəndə bəziləri düşünür ki, yəqin bu nəsə fəlakətli bir xəstəlik tutur. Sadəcə də məşğul olur, adam biraz passiv olur, ölgünləşir, süstdür, nə bilim həvəs olmur. Bu da səhətdə sayılır. Əsəblərini tarıma çəkə bilmir. Ovqat özündə, öz yerində deyil. Bunlar hamısı səhətə bağlı psixoloji pozuntuya bağlı hallardır. Amma psixoloji vəziyyətiniz pisdir deyəndə, onda ə, başqa daha təhlükəli mənaya yozarsınız deyə, hamsını ümumilikdə səhət adı altında birləşdirmişik. Yəni bu dediyim tövsiyələr günün ümumi gedişatına aidd. Ay Ayrı-ayrı bürclərin proqnozları isə belədir. Qoç bürcü. Proseslərin ləng inkişafını nəzərə alıb istirahətə daha çox üstünlük verin. Ağar qonaqlığa dəvət alsanız, təbii ki, cümə günü və iftar qonaqlığı olsa daha yaxşı olar. Yəni qonaqlığa dəvət alsanız, məmnuniyyətlə qəbul edin. Ümumi zəifliyinizə görə qidanıza da ə, yaxşıca fikir verməlisiniz. Yəni e, ola bilər, indi Ramazanın sonuna doğru artıq əldən düşmək, orqanizmdə artıq o 3-cü on günlükdə xüsusən də kəskin özünü göstərir. Ola bilər ondan elə gəlir. Şəxsən mən bir qoç olaraq özümdə onu hələ ki hiss etmirəm. Buğa bürcü. Şəxsi büdcənizi artırmaq üçün kifayət qədər şansınız olacaq. Odur ki, bu istiqamətdə bütün gücünüzü səfərber edin. Nahardan sonra, yəni gün ortadan sonra ağır fiziki işlərdən, nabələd adamlarla danışıqlardan imtina etməyiniz yaxşıdır. Yaymaq lazımdır. Əkizlər bürcü Təzə xəbərlər yolunuzu gözləyir. Ola bilsin ki, uzaqdan, ə, uzaq məsafədən, qürbət əldən bəlkədə sevindirici xəbər də alasınız. Hər halda bu gün ovqatınız xoş olacaq, his və duyğularınız yüksək olacaq. Nəqliyyat vasitələrində isə maksimum ehtiyatlı olmağınız lazımdır, hətta sürsəzdə sürməsəzdə. Xərçəng bürcü. İki tərəfli əməkdaşlıq üçün düşərlı vaxtdır buna baxmayaraq müqavilə bağladığınız adamlarla ehtiyatlı davranmalısınız. Qlobal məsələlərin həllində təşəbbüskarlığı da əldən verməyin. Şir bürcü. Ulduzların düzümü sağlamlıq durumunuzda problem olduğunu göstərməkdədir. Bu səbəbdən də qida və yuxu rejiminizə, həmçinin daxili orqanlarınıza ciddi fikir verməlisiniz. Qız bürcü. Bütün göstəricilər səfərlərə çıxmaqdan məmnunluq duyacağınızı xəbər verir. Elə isə vaxtı föftə verməyin, yəni boşa verməyin. Bu gün fəaliyyətlə bağlı işlər üçün o qədər də uğurlu vaxt deyil. Mən görürsüz, yəni astroloji göstəricilər fəaliyyət üçün passiv gün olduğunu deyir, amma səfərlər üçün uğurlu. Demək ki, biz bunu seçməliyik. Astrolojiyə də mahiyyət köməyi budur. İndi ki, səfərə çıxa bilmirsinizsə, onda məcburiyyət o, o biri müstəvidə qalaq. Tərəzi bürcü kifayət qədər uğurlu gündür. Qarşıya qoyduğunuz planların böyük əksəriyyətini reallaşdıra biləcəksiniz. Maraqlı görüş və tanışlıqlar da mümkündür. Bu gün bəzi bürclərdə, əksər bürclərdə deildiyi kimi siz də uzaq yola çıxmağınız məsləhət deyil. Əqrəb bürcü Əgər sağlamlıq durumunuzu, xüsusən də daxili orqanlarınızı nəzarətdə saxlaya bilsəniz, gün ərzində digər xoşa gəlməzliklərlə rastlaşmayacaqsınız. Demək, sağlamlıq durumunuzu, daxili orqanlarınızı diqqətə saxlamalısınız. Əla bir gün öncədən bu proqnoz deyir, əla həmin günə diqqət yetisəzs, demək ki, bu problemlərlə rastlaşmayacaqsınız. Maddi maddi mövqeyinizi möhkəmləndirmək üçün hərəkətə keçin. Oğlan bürcü Yaxşı olar ki, bu təqvimlə bütün işlərinizi təxirə salasınız. Çünki fiziki yorğunluğunuzun ifratçılığı aktivliyinizə mane olacaq. Vaxt tapıb yaxın dostlarınıza baş çəkin, təbiət qoyununa çıxın. Oradan da oruşlu oruşdu o təbiət qoyununda olmaq adamı xüsusi rahatlıq verir, ciyərlərəki tam səva gəlir, onda hər şey rahat olur, gözəl olur. Oğlaq bürcü. Saat 14-ə qədər, yəni günorta saat 2-yə qədər neytrallığı nümayiş etdirməyiniz məsləhətdir. Sizə aidiyyəti olmayan məsələlərə müdaxilə etməyin. Sonrakı müddətdə isə perspektivli sövdələşmələr gözlənir. Su tökən bürcü. İntiqam hissi, gərgin situasiyalara şərh vermək, münasibəti qurulmuş iki nəfər arasında vasitəçi olmaq konkret bu gün üçün sizə zərər gətirə bilər. Yəni inteqramlısı ona görə olmaz ki, cümə günü, mesela Ramazan ayı belə gərgin situasiyalara özünüzü atıb o bir az da özünüzə əldən salmaq ə, vasitəsi yarada bilərsiz. Özünüzə əldən salarsınız amma nəticə də olmayabilər. Yəni bu gün Bütün bu riskli işlərin, ənənəvi olmayan işlərin nəticə verməyəcəyini göstərir. Ona görə də hamsa bir problemi yaratmağa əlavə yüktür sizə. Bunu eləməyəcəksiniz. Belə, adi işlərlə məşgul olun, yetər. Balıqlar bürcü. Bu gün ümumi əhvalınızda xoş məqamlar çox olacaq. Tək olsun alə xüsusda saat 15-dən sonra, yəni günorta saat 3-dən sonra bütün cəhtləriniz baş tutacaq. Deməli indidən o cəhtlərə hazırlıq görün ki, atacağınız hər addım sizə əhəmiyyət kəsbsin. Əsas vaxtınızı təbii olaraq həm də ailə sevgi münasibətlərinə həsr edin ki, ə, belə deyim, günün düşərliliyini daha yaxından sezsəsiniz. Belə, dəyərli dostlar, məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ etməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.